Siz Washington'dan Amerika'nın sesini dinləyirsiniz. Mikrofon qarşısında Bulud Mehmandarlıdır. İndi İran-Azərbaycanına pəncərə proqramını təqdim edirik. Heydər baba, ildırımlar şaxanda, sellər sular şaqqıldıyıb axanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun şövkətizə, elizə, mənim də bir adım gəlsin dilizə. Siz Amerikanın səsini dinləyirsiniz. Washington'daki stüdyoda mən Bulud Mehmandarlı. Və mən İnsaf Əli Hidayət Turuntudan. Bugünkü qonağımız Məhəmməd Rıza Xeşlidir. Cənab Xeşli Tennessee'de yaşayır və Azərbaycan Milli Birlik Şurasının üzvüdür. O bu yaxınlarda Tennessee'den kongresmen olan Jim Cooper'la görüşə bilib. İranda Azərbaycanların vəziyyəti haqqında söhbət aparıb, sənədlər təqdim edib və bizim onunla söhbətimiz də həmin görüş haqqındadır. Cənab Xeşli, siz bu görüş qərar neye göre geldiniz? Bu ideya sizden hardan yarandı ve nece baş tuttu bu görüş? Ben bir müddət idi ki bu meseleye fikirləşirdim ki bir Amerika vətəndaşı olarak benim hakkım var düşür kongresmenimle əlaqəyə girəm. Ona göre bir 6-7 ay bundan evvel ben beləncə bir isteği istedim ortaya koydum. Xoşbəxtliklə Mart ayının 4-də bu şərait yarandı ve biz eləyə bildik ki 2 nəfər kongresmenle görüşək. Esas bu görüş bundan ibarətdir ki, bizim ölkəmiz 1925'dən bu yana ki, Fars ırqçılığın əlinə düşübdü. Orada dağların, suların, çayların, şəhərlərin adının əvəz olması, onların yerinə Fars adı qoymaq, uşaqlarımıza öz türk dilində, Azərbaycan dilində ad və sicil almaq imkanının yaranmaması, ona baxmayaraq ki, həm keçmiş rejim və həm bu rejim ikisi də UN'in üzvüdürlər və onlar bizim hüquqlarımızı təmin etməlidirlər. Bu məsələni istirdim gündəmə gətirəm və onun haqqında arayış verəm ki, bilsinlər, əvvələn o torpaq təkcə biz millətə aid deyirik ki, təəssüflər olsun qərbdə o Pers adına tanırlar. Orada 6 dana etnik yaşır və demək olar hətta o etniklərin içində ən çoxlusu türklərdirlər və azərbaycanlılardırlar. Bir bu məsələyə aydınlıq istirdim gətirəm və dahi bir ayrı məsələyə ki, istirdik aydınlıq gətirək budur ki, biz 1946 desamr ayından bu tərəfə işğal olunmuş torpaqlarda yaşırıq. Nə işlər UN bu haqda bizə görə bilər. O haqda bir məlumat kazanmaq istəyirdik. İcazənizlə, Cənab Xeşli, mən burada sizin yadınıza salam ki, siz bir işğaldan danışdınız. İranda işğaldan danışınca mən sizin yadınıza salmalıyam ki, yəni İranın hazır ki sərhədləri Birləşmiş Millətlər Təşkilatı, Beynəlxalq icma və İranın qonşuları tərəfindən tanınır. Bildiyiniz kimi, yəni ona görə işğal bilmirəm demək nə dərəcədə düzdür. Mən başa düşürəm siz Pişəvər hökumətinin yıxılmasını və orada təzədən İran hakimiyyətinin bərpa olunmasını deyirsiniz, amma sərhədləri tanınan bir ölkədir. Yəni İranın bütövlüyündən burada söhbət gedir. Amma hər halda mən əsas mövzumuz olan bu kongresmenlə görüşə qayıtmaq istəyirəm. Kongresmenin sizin bu verdiyiniz məlumatlara və ondan istədiyiniz yardımlara reaksiyası nə oldu? Nə qədər məlumatı var idi İran haqqında və nə eləyə biləcəyini söylədi sizə? Təşəkkür edirəm. Kongresmenin bəlli oldu ki, məlumatı elə o qədər yəni öncədən də dediğim kimi qərb ölkələrində elə o İrandan məlumatları fəqət Pers adınadır və belə bilirdilər ki, orada fəqət bir xalq yaşayır. Sonra məlumatı verəndən sonra ki, bizim bac qardaşlarımız bizdən ayrılıb və sonra da indi Sovyet dağılandan sonra özlərinə ölkə sahibi olublar. Bizim şimalı bac qardaşlarımızdır və hətta tarixi baxışdan biz eyni xalqıq ki, 6-700 bundan qabaq xarəzmlər zamanında türklərlə nə dil döyüşümüz vardı, nə məzhəb döyüşümüz vardı. Ona görə İranda indi 6 dana etnik yaşayır. Bu 6 dana etnikdən hərəsi bir hissəsi torpağın müəyyən sərhədlərin o tərəfindədir. Türkəmənlərin bir hissəsi o tərəfdə, bəluçların hissəsi o tərəfdə, ərəblər və kürdlər, ha belə azərbaycanlılar. Ona görə burada çox fərqli dinlər və çox fərqli dillər vardı. O baxışdan onların hamısının qorumağını tələb edir. O kongresmen çox bu məsələyə maraqlandı və dedi ki, indiyəcən heç vaxt belənçi bir məlumat ona yetişməyibdi və indiyəcən da bilmirdi və sənədlərə
Mən danışa danışa ki baxırdı, çox onları dəyərli hesab elədi və söz verdi ki, onlara baxacaqdı və bizə qayıdacaqdı. İnzaf Əli Bey. Cənab Xeşti, dünyada bu lobi cərrih özü bir siyasi bir işdi və qanuni bir şeydi. Azərbaycanlılar sizcə bu işdə, heç olmasa bu gedən 30 ildə haradan gedə biliblər, haradan gediblər, yoxsa elə sizin işiniz əvvəlinci işdi, belə bir başlanışdı? Vallah mən deyə bilmərəm mənim işim əvvəlin işdi ya yox. Çünki də indi görürsünüz, sitələrdə hər gün fərqli xəbərlər vardır, fərqli fəaliyyətlər göstərilir. Amma indi bu tipli, mən bilirəm, Suveddə dostlarımız fəaldırlar orada. Suveddin xarici işlər nazirləri ilə gedirlər, otururlar, danışırlar. Amma digər ölkələr də bilmirəm. Xəbərim var ki, tazalıqda Fransadan Jenevdə iştirak ediblər, orada Azərbaycanlıların məsələsini ortaya qoyublar. Amma ki, hər məmləkətin özündə o bizim Azərbaycanlı vətəndaşlarımız eləyə bilərlər o məmləkətin vəkillərinə, vəzirlərinə, xarici işlər nazirliyinə, komissiyonlarına rücu eləsinəyə yox. Təəssüflə, çox güclü bir fəaliyyət ortada yoxdur və mən təşviq edərdim ki, digər dostlarımız da çi Avropada, çi Kanada'da, çi Amerika'da fəallaşsınlar. Ona görə də biz Güney Azərbaycan Milli Birlik Şurasının sitəsində hər 3 dana sənədi orada qoymuşuq. Bu sənədlər Azərbaycan millətinə təalluğu vardır. Hər bir kimsə istir o sənədləri götürüb işlədib, özü ilə aparıb və hətta istəsə onun adını əvəz edib, öz adını da yerinə qoyub və verə bilərlər və ona görə fəaliyyətə girib bu məsələnin haqqında bizim sözümüzü zirviyə qaldırmalıdırlar. Siz bu sözlərinizdə işarə elədiniz 3 dənə sənədə ki, web sitəsində də onu qoymuşsunuz, millişura.com əgər iştibah eləməsən, orada bunu qoymuşsunuz. Bunları siz həmin sənədlərdir ki, bu kongresmənə vermişsiniz və onlar nə mənədir? Biz 2001-in axırlarında UN-də iştirak elədik, bir deyə bilən bəlkə bir 10-a yaxın kişiydi və onun nəticəsi 2002-də çıxdı ki, UN-in reportu da Azərbaycanlıların haqqında birinci dəfə olaraq sənəd çıxdı ki, və o da rəsmi olaraq Azərbaycanlıların sayı da gündəmə gəldi ki, söhbət 30 milyondan gedir. Birinci sənəd odur. İkinci sənəd mənim öz yazımdır ingilis dilində ki, Azərbaycanın keçmişindən başlayıbdır müxtəsər və indiki vəziyyəti artıq təhlilə çəkibdir və onu indiki durumunun üstündə mübahisə aparır və çətinlikləri ortaya qoyur. Üçüncü sənəd kitabdan alınıb ki, William O. Douglas ki, 1940 sənələrində Amerikanın böyük məhkəməsinin Ali məhkəmənin hakimi olub. Bəli, bəli. O 9 nəfərin biri 1940 sənələrində oymuş və bu adam ölkəyə səfər eləyibdi. O zaman Filistinə, orduna, Ərağa, sonra da İrana gəlibdi. İranda Azərbaycanla, Kürdistandan, Loristandan və bir də Qaşqaylardan görüş eləyibdi. Kitabın adı Strange Land and Friendly People. Onun içində 11 ya 12 səfə Azərbaycanlıların haqqında yazıb. Orada müsahibələr ki, aparıb kətlərdə, Təbrizin özündə və ya ətraf kətlərdə kətlilər bilələ öz gördüklarını Tehran ordusunun yürüşünün haqqında cinayətlər ki, eləyiblər və inki o bir ilin ərzində milli hükumətinə böyük nailiyyətlərə əl çatıbdı, müsahibə aparıbdı və özü də yəni yazının dibində çox təəssüf edir ki, belənçi bir hükumət orada beyninə gedibdi. Bu 3 dənə sənəddir. Dəlil ki, 3-cü sənədi biz ora verdik. Ondan ötürü ki, dediğim kimi biz istiyaq ki, biz işğal olunmuş torfaqda yaşırıq. Sizə çox təşəkkür edirəm. Burada stüdyoda bizim vaxtımız qurtardı. Bir də xatırladım ki, müsahibimiz Məhəmməd Rəza Xeşti idi Tennessee-dən. O Tennessee-dən kongresmen Jim Cooper'la görüşür. Cənab Xeşti'yə təşəkkürümüzü bildiririk. Washington'dakı stüdyoda mən Bulud Mehmandarlı. Və mən İnsaf Əli Hidayət Toronto'dan. Xatırladaq ki, İran rəsmilərindən Amerikanın səsinə şərh vermədiklərinə görə burada onların mövqeyini sizə çatdıra bilmirik. Efirdə İran-Azərbaycanına pəncərə proqramıdır. Studiyada mən Tapdıq Fəradoğlu. Bugünkü qonağım politoloq şərhşünas Sərdüş Əlizadədir. İran müxalifətindən bağlı son hadisələrin gedişini necə qiymətləndirərdiniz? Müxalifət son prezident seçkilərində nəticələrə öz etirazını bildirdi, küçələrə çıxdı, hakimiyyət tərəfindən əzildi, basıldı. Sonradan Misir hadisələrindən, Tunis hadisələrindən ilhamlanıb yenə qalxmaq cəhdi göstərdi. Rejim yenə cəmiyyətdən güclü olduğunu nümayiş etdirdi, hakimiyyət cəmiyyətdən güclüdür. Lideri hətta bir aya yaxın hardasa bir gizli yerdə saxladılar. İndi mən deməzdim ki, müxalifət nə etməyə qadirdir. Amma mən onu da demək istəyirəm ki, hakimiyyət böyük mənəvi itkilərə
məruz qaldı. Bir tərəfdən onlar deyirlər ki, müsəlman xalqları azadlığa, demokratiyaya layiqdilər və açıq küçəyə çıxıb öz istəyini nümayiş etdirməyə haqları var. O bir tərəfdən bu haqları nümayiş etdirən İran gənclərini, İran vətəndaşlarını amansızlığına əzirlər, dağıdırlar, həbs eləyirlər. Amma gəlin etiraf edək ki, İran müxalifətini beynəlxalq qüvvələr, demokratik ölkələr, ərəb inqilablarındakı müxalifətlər kimi müdafiə etmir. Siz necə qiymətləndirirsiniz? Əsla elə deyil. Eləsidirlər ki, məsələn, Misirə qərbin təsiri çox böyük idi. Konkret olaraq Amerikan təsiri altında idi. 30 ildir Misir ordusunu Amerikan zabitləri hazırlayırdı. Misir zabitləri Amerikada oxuyurdu. Misir ordusu Amerika silahı ilə silahlanmışdı. Tunisdə də eyni şeydir. Amma İranda Amerikan təsiri yoxdur. Onlar yalnız informasiya, kütləvi informasiya vasitələrindən istifadə edərək dəstək verə bilərlər. Və bir də ki, xaricdəki İranlıları səfərbər edərək, onlara dəstək verərək nə isə edə bilərlər. İran xalqı əlbəttə ki, daha çox demokratiya istəyər, amma istəməz ki, qərb ölkələri qərib vursun, İran dövlətini dağıtsın. Təxminən Qəzzafi hökuməti ilə İran hökuməti arasındakı paralellər göstərir ki, hər iki hökumətdə hərbi sahə, yəni silahlı qüvvələr, təhlükəsizlik qüvvələri tam siyasiləşibdir. Belə bir hökumətlərdə isə müxalifətin qələbə çalması çox çətindir, beynəlxalq güclərin köməyi olmadan. Bütün dünyada ordular hakimiyyəti müdafiə edir. Yəni, ordu həmişə iştirak edir şikayətdə. Xüsusilə ideokratik ölkələrdə, İran da ideokratik ölkədir. Ordu məhz mücərrəd İranın müdafiəsi üçün yox, İslam İranın müdafiəsi üçün yaranmış oldu. Yəni, İranı İslamsız təsəvvür etmirlər. Bu baxımdan bəli, hakim üsul idarənin dayaqlarından biri də ordudur və burada qəlbə bir şey yoxdur. Amma qəlb nə edə bilər? Qəlb vacibdir ki, gəlib zorla özlərindən təki olan demokratiyanı gətirsin. İran xalqı özü qərar alar ki, kim olsun. Fərz elə ki, 79-cu ildə İran xalqı ayağa qalxdı, böyük itkilər verdi və şahı devirdi, İslam Respublikası qurdu. Mən onun əleyhinəyəm ki, hansı bir ölkə gəlib başqa bir ölkəyə xalq üçün hansı bir ağ günah qılasın. Mən bunu istəmirəm. Xalq özü yetişsə, xalq gücü, el gücü, sel gücüdür, bir Azərbaycan məsələ var. Xalq yetişsə, istəsə demokratiyanı, onun qarşısında heç kəs dura bilməz. Heç bir girişim. SSRİ məsələn tükəndi də. KGB-si var idi, Sovet ordusu vardı, nüvə raket silahı vardı, 18 milyonluq Sovet KP-si var idi. Amma dağıldı da. Xalq istədi, dağıldı. Mənə gəlir ki, heç bir müdaxilə olmadan gözləmək lazımdır ki, xalq özü öz müqəddəratını təyin eləsin. Əgər İran xalqına İslam rejimi xoşdursa, İslam rejimi qalsın. Xoş deyilsə, o dəyişəcək. Onsuz da mən sizə deyim ki, İrandakı bu siyasi mübarizə İslam çərçivəsindən kənara çıxmır. İslamdakı solçularla sağçılar arasında mübarizə gedir. Məyər Mürsən Musəvi və ya Mehdi Kərrobi qərb demokratiyasını istəyir. Xeyr, onlar elə İslami rejimin qalmasını istəyir. Sadəcə işçilər hakimiyyəti özləri olsun və bir qədər fərqli siyasət yürüsün. Təbii ki, bir sıra qərb ekspertləri də siz dediyiniz fikirləri təsdiq edir ki, İran müxalifətinin tələbləri xalqın tələbləri ilə tam üst-üstə düşmür. Xüsusilə də etniklərlə, milli azlıqlarla, digər xalqların arzuları ilə üst-üstə düşmür. Bu baxımdan İranda yeni müxalifət qüvvələri yetişə bilərmi? Yəni bu hərəkət fonunda. Eyni zamanda da xalqların mübarizəsi. Bilirsiniz, özü burada etik amillə bağlamaq lazım deyil. İranda xalqlar əlbəttə ki, onların milli hüquqları məhdudlaşdırılır. Buna heç bir şübhə yoxdur. Amma İran dövlətçilik şüuru İranda çox güclüdür. Və onu da demək kifayətdir ki, İranın ali rəhbəri Azərbaycanlıdır. Və keçən seçkilərdə də ən çox necədir, üzdə olan, xalqın sevdiyi insan Mürsən Musəvi də o da Azərbaycanlıdır. Yəni burada rejimə, İslam'a bağlılıq və sədaqət daha vacib rol oynayır, yəni ki, etnik mənsubiyyət. O da ki, mən düşünmürəm ki, etnik amil İranın gələcəyini həll edəcək. Amma əlbəttə ki, etnik amildən istifadə etmək istəyən xarici qüvvələr var. Onlar indi də çox məsələn istəyirlər ki, İranda etnik amili qabarsınlar. Amma etnik amilin qabağında İranda çox güclü bir ideologiya var, o da İslam ideologiyasıdır. Heydər baba, ildırımlar şaxanda, sellər sular şaqqıldıyıb axanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun şövkətizə, elüzə, mənim də bir adım gəlsin dilizə. İran Azərbaycanına pəncərə proqramını dinlədiniz. Bununla da verilişimiz burada başa çatır. Sabahki verilişimizdə görüşənədək sağlıqla qalın. Mən Bulud Mehmandarlı.